Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləğinin birinci dərəcə əlilliyi olan şəxslərə 250 manatdan 400 manata dək, ikinci dərəcə əlilliyi olan şəxslərə 230 manatdan 350 manata dək, üçüncü dərəcə əlilliyi olan şəxslərə 210 manatdan 300 manata dək artırılması təklif olunur. Konkret az xəbər verir. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov bununla bağlı əmək pensiyaları haqqında qanunun 19-cu maddəsinin ləğv edilməsi və bundan irəli gələrək digər qanunlarda dəyişikliklər edilməsi təklif olunduğunu bildirib. Birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə qulluq edənlərə 50 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdü ödəniləcək. Əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara əlillik dərəcəsinə uyğun 8800, 6600 və 4400 manat sığorta ödənişi həyata keçiriləcək.